Qəribə bir dəstə insan peyda olub. Mən sosial şəbəkələri izləyirəm. Görürsən bir dənə adamdır, tərif yazır Əhl-i Beyt haqqında. Qəribə bir qıcıqla, bilmirəm. Yaxşı, sən sevmirsən, sevmə. Niyə əsəbləşirsən yaxı sən? 100 adam 100 adamı sevir. Hər adam adamı sevəndə sən bu qədər işlənirsən. Bugün düşünmüşəm əməlli başlı bunun haqqında. Biri bir aktyoru sevir, biri bir sənətçini sevir, biri bir kimi sevir. Heç nə. Bayaq bir nəfər status yazmışdı İmam Hüseyn haqqında, rəylərinə baxırdım. Mən izləyirəm bu demirəm cəmiyyətin ruhiyyəsi belədir. Yox, mən cəmiyyətin ruhiyyəsini müsbət dəyərləndirirəm şəxsən. Amma bəzi insanları deyirəm, düşüb üstünə ki, sən niyə İmam Hüseyndən müsbət şey yazmısan? Ay, ay adam, min dənə adam min adamı tərifləyir. Nə olub sənə? Niyə əsəbləşmirsən sən? Nə təzə bir şey yaratmısınız ki, İmam Hüseyndən danışan kimi bir dəstə adamın üstünə düşməlidir. Nədir bu? Kim idarə eləyir sizi? Nə istəyirsiniz cəmaatın canından? Nədir axı bu? Kim kimi sevir, hamı ilə belə dirəşirsiniz ki, niyə onu sevirsən? Bu nə sorğulamaqdır ümumiyyətlə? Bu nə qeyri-etik hərəkətdir ən azı? Peşmansan biri bir şey yaza, bir söz kinlə, küdurətlə, biri var müzakirə açla, biri var qəribə ittiham eləmə, öz-özünü ziyalı təqdim edir. Sən güya məsələn müasirliyə görə səviyyəli özünü göstərmək üçün ya nə bilim hansısa xəstəliyyə görə nədir hədəf İmam Hüseyndən başqa hədəf tapmamısan sən? Nədir sənin hədəfin? Sən səviyyəli olsan Hüseyni tanıyasan. Hüseyni tanımaq səviyyə göstəricisidir. İlk növbədə səviyyə göstəricisidir. İsbat eləməyə də hazıram. Yox, cəmaat məfhumatçı, xurafatçıdır, sən səviyyəlisən. Hər şeyi inkar elə, milli bütün dini dəyərləri inkar elə ki, mən müasirəm, səviyyəliyəm. Sən natamamlıq kompleksindən əziyyət çəkirsən, sən nəsə kiçiklik var ruhunda, ondan qurtulmaq istəyirsən, İmam Hüseynin üstünə düşmüsən sən.